kişiler kadınlar kocalır bizde. Bunu bir kişinin dilinden eşdir ya aziz hanımlar. Həqiqətən. Yəni etiraf eləmək lazımdır da bütün günü xəbərin içindəyik. Elə bir xəbərləri veririk ki biz üzümüzün avru gedib də. Vallahi ayıbdır. Billah ayıbdır. Bu qədər qadınlara qarşı haqsızlıq, ayrı seçkilik olmaz. İstisna hallar təbii ki var qarşı cəbhədə də, amma hər halda ümumilik yəni göz önündədir. Qızlar məktəbi ilə bağlı millət vəkilinin təklifi var idi. Bu təklifi əməkdaşımız sujet halında işıqlandırıb. Qızlar üçün ayrı məktəb açılmalıdır. Deputat Fazil Mustafa'nın bu fikri səs-küyə səbəb olub. O qeyd eləyib ki, qızlar üçün oğlanlardan ayrı xüsusi məktəblər açılsa, valideynləri onları məktəbə göndərməmək üçün bəhanə tapmazlar. Vaxtı ilə xeyriyyəçi Hacı Zeynalabdin Tağıyevin təşəbbüsü ilə Bakıda ilk qızlar məktəbi açılmışdı. Amma indi insanların əksəriyyəti bu fikri yaxşı qarşılamır. Nə lazımdır? Biz 19-cu əsrə qayıtmaq istəyirik. Sən onu elə bil ki, necə deyim, qaranlığa cəmiyyətdən tədrişlik eləyirsən, o bilmir özünü necə cəmiyyətdə aparsın, kişilər cəmiyyətində necə özünü aparsın. Onsuz da indi təhsildə qızlar xeyli qabağa düşüb, gedib və oxuyurlar da. Nəyə görə lazımdır ki, elə bir şey? Lazımdır elə bir şey, yəni ki, 21-ci əsrdə yaşayırıq. Yəni, məncə yersiz təklifdir. Geriyə qayıdış kimi yanaşırlar, amma əslində elə biz geriyə qayıtmışıq. Çünki əgər 21-ci əsrdə qızların hamısına biz təhsil verə bilmiriksə, geridə qalmışdığın bir göstəricidir. Gələcəyin anasını daha savadlı, daha hazırlıqlı görməyimiz üçün bu addımın atılması hesab edirəm ki, vacibdir. Deputat bildirir ki, təklifi qəbul olunsa, xüsusi məktəblər ölkənin müəyyən ərazilərində yaradılacaq. Burada sadəcə statistikaya baxmaq lazımdır. Hansı bölgələrdə qızların təhsildən yayılması bu və digər səbəbdən baş verirsə, o bölgələrdə özəl məktəblərin açılmasına ehtiyac var. Təbii ki, bu təhsil nazirinin tabeliyində olacaqdır və mövcud təhsil proqramı üzrə təhsil verəcəkdir. Baxmayaraq ki, son illər qız tələbə və şagirdlərin sayında azalma var, təhsil ekspertləri Fazil Mustafa'nın bu fikri ilə razılaşmırlar. Düşünürəm ki, qızlar və oğlanlar paralel olaraq bir təhsil almaları mümkündür. Necə ki, dövlətimiz hal-hazırda məsələn inklüziv təhsili tətbiq edir. Sağlam imkanı məhdud olmayanlarla, sağlam imkanları məhdud olanlar eyni yerdə təhsil alırlarsa, təbii ki, burada qız və oğlanların da bir təhsil alması daim diqqətdə saxlanılmalıdır. Əksinə, müasirləşən dövrdə mühafizəkarlıqdan uzaq, sərbəst təhsil mühiti yaradılmalıdır, deyə Elçin Əfəndi bildirir. Bu əsrdə biz müvafiq mental təfəkkürlü və yaxud da mental düşüncəni qabardıb da qız uşaqlarının təhsilini xüsusi bir onları belə deyək mühafizəkar mühafizəkar yanaşıb daha doğrusu məsələyə onların təhsilini istəyirsə, bunun özündə belə bir böyük bir yanlışlıq var. Fikirlər ziddiyyətlidir. Əlbəttə ki, bu mövzuda əsas fikir payı Azərbaycan Respublikası Təhsil Nazirliyinin üzərinə düşür. Nazirlikdən isə bildirdilər ki, qızlar müxtəlif məktəblərdə təhsil alırlar. Onlar üçün xüsusi əlavə məktəblərin açılmasına ehtiyac yoxdur.